Qardaş ölkə Türkiyədə zəlzələ nəticəsində həyatını itirənlərin sayı artıb və son məlumatlara görə həlak olanların sayı 40.642 nəfərə çatıb. 108 mindən çox sakin xəsarət alıb və dağıntılar altından hələ də sağ çıxanlar var. Belə ki, 296 saat sonra Hatayda 3 nəfər xilas edilib. Təbii fəlakətin qeydə alındığı əksər ərazilərdə axtarış xilas etmə tədbirləri təmizləmə ilə əvəz olunur, amma xilas etmə işləri davam etdirilən yerlər də var. Türkiyədə zəlzələ nəticəsində uçan, ciddi zərər görən binalarla bağlı istintaq da davam etdirilir. Başlanılan cinayət işləri üzrə ümumilikdə 400 nəfər şübhəli şəxs qismində istintaqa cəlb olunub. Məhkəmə qərarı ilə 120 nəfər barəsində həbs, 112 nəfər barəsində həbsə alternativ qəti imkan tədbiri seçilib. 39 nəfərin isə ifadəsi alındıqdan sonra sərbəst buraxılıb və bu arada İstanbulda riskli qəbul edilən 93 məktəbin şagirdlərinin zəlzələyə davamlı təhsil ocaqlarına köçürülməsinə qərar verilib. Thank you.